Bakı və bölgələrdə baş verən ən son kriminal xəbərlərin təqdimatına başlayırıq. İlk xəbərimiz Daşkəsən rayonunda baş verən qətl hadisəsi ilə bağlıdır. Rayonun Bayan qəsəbəsində rayon sakini Rəşad Məmmədov qısqançılıq zəminində qeyri-rəsmi nikah münasibətində olduğu Füzuli rayon sakini Tünzalə Babayevanı boğub və ona bıçaqla xəsarət yetirib. Qadın hadisə yerindəcə dünyasını dəyişib, Rəşad Məmmədov isə könüllü polisə təslim olsa da sonradan onun özünü zəhərləmək məqsədi ilə dərman içdiyi məlum olub. Dərhal Rəşad Məmmədov xəstəxanaya yerləşir və hazırda xəstəxanada müalicəsini davam etdirir. Bakıda isə qatar piyadanı vurub, hadisə yerində olan əməkdaşımız Anar Qafarov artıq çəkilişdən qayıdıb və elə onun hazırladığı reportajı təqdim edirik. Səhər saatlarında paytaxtın Nərimanov rayonunda dəmir yolunu keçmək istəyən piyada qatarın altında qalıb. Hadisədən sonra qatar piyadanı bir neçə metr relslərin üstü ilə sürüyüb və o aldığı xəsarətlər nəticəsində dünyasını dəyişib. Qəza zamanı piyada Nizami rayon ərazisindən qatar xəttini Nərimanova doğru keçmək istəyib. Bu zaman hər iki tərəflə qatar hərəkət etdiyindən piyada əvvəlcə bir qatar xəttini keçə bilsə də digərində bunu bacarmayıb və gördüyünüz bədbəxt hadisə baş verib. Qəza barədə məlumat daxil olan kimi, ərazidə Nərimanov rayon prokurorluğunun və dəmir yolu nəqliyyatında polis idarəsinin əməkdaşları cəlb edilib. Qısa zamanda piyadanın şəxsiyyətinə aydınlıq gətirilib. Məlum olub ki, hadisə nəticəsində dünyasını dəyişən şəxs 1972-ci il təvəllüdlü Aslanov Yalçın İdris oğludur. Piyadanı vuran lokomotivin maşinisti isə hadisənin baş verməsi barədə bunları dedi. Əli qatarın qabağına çıxdı. Eşitmirdi, sinyalı eşitmirdi. Buradan tərəfdə polis gətirdi. Düşdü altına. Qulağında telefon var idi. Telefon görmədim, yox. Görmədim. Bu səsdə eşitmirdi məni. Bir polis gedəndə, nəli polis, eşitmirək səsi. Signal vermir, eşitmir, yaxsa vermirdi. Evi keçmək istəyir, yol düşdü altına. Qəzadan sonra meyid və hadisə yeri ekspertlər tərəfindən müayinədən keçirilib. Bundan sonra isə meyid hadisə yerindən məhkəmə tibbi ekspertiza və patoloji anatomiya birliyinə aparılıb. Piyadanın ölümünə səbəb olan qatar qəzasının dəqiq baş vermə səbəbləri isə iş üzrə başlanan cinayət işinin ardından sonra məlum olacaq. Hər bir şəxs isə törətdiyi əmələ görə məsuliyyət daşımalıdır. Törətdiyi əməlin üstündən lap elə götürək 10 ildə keçsə belə. Azərbaycan-Gürcüstan sərhəddində həbs edilən Bəşir Mirzəyev də belələrindəndir. Xətai rayon polis idarəsinin əməkdaşları 2 il bundan əvvəl cinayət törədərək istintaqdan yayılan şəxsi həbs edib. Keçirilən əməliyyat axtarış tədbirləri nəticəsində Mirzəyev Bəşir İmanoğlu saxlanılıb. Bəşir 2012-ci ildə Xətai rayonu Məhəmməd Hadi küçəsində yerləşən kafelərin birində Məmmədov Tərlan Qürbət oğluna xəsarət yetirməkdə şübhəli bilinir. Mirzəyev Bəşir İmanoğlunun şəxsiyyəti müəyyən olunduqdan sonra zərli istintaq hərəkətləri keçirilmiş. Nəhayət 5 aprel 2014-cü il tarixdə Bəşir Mirzəyev Azərbaycan Respublikası hüdudlarını tərk etmək istədiyi zaman Azərbaycan Respublikası ilə Gürcüstan Respublikasının sərhədində Azərbaycan Respublikasına aid sərhəd keçid məntəqəsində saxlanılaraq istintaqa təqdim edilmişdi. Hadisə isə adi mübahisə üstündə yaranıb. Bəşir kafedə yeyib içdikdən sonra orada işləyən şəxslərlə mübahisə etməyə başlayıb. Var yox, suyunu söyəndə dedim, maya suyunu, maya suyunu, var yox, özünə geçsin. Bu qalıqdı, vurdu mənə. Qalıqıb vuranda o birisilər də qalıqdı. Asiyantdı, axrandı, 8 nəfər idilər. Putulqu yəl attım, putulqanın belə-belə elədim. Nə oldu, nə olmadı, orasını yadımda deyil. Hadisə zamanı Bəşir Mirzəyev masanın üzərindən götürdüyü şüşə putulqanın sınmış hissəsi ilə Tərlan Məmmədova xəsarət yetirmişdir. Səbəbi də, yəni qeyd etdiyim kimi, aralarında yaranmış mübahisə olmuşdur. Hadisə ilə bağlı Bəşir Mirzəyev barəsində Xətai rayon polis idarəsində cinayət işi başlanılıb. İstintaqın sonunda isə Mirzəyevin etdiyi cinayətə hüquqi qiymət veriləcək. 203-0202 nömrəli telefon xətti isə bizim qaynar xəttimizdə gördüyünüz yanğın, qəza, qətl, həmçinin digər hadisələr barədə bu telefon nömrələrinə zəng vuraraq xəbər verə bilərsiniz. Növbətçinin bu saata təqdim edəcəkləri isə bu qədər. Xəbər saatımızı İTİ Bucaq verilişi ilə həmkarım Nəzrin Əhmədova davam etdirəcək. Görüşmək ümidi ilə. Salamat qalın.